Avstraliya alimlərinin gəldiyi qənaətə görə, pişik şey sahibi olan şəxslərdə şizofreniya yaranması ehtimalı ev heyvanı olmayan şəxslərlə müqayisədə 2 dəfə çoxdur. Araşdırmalar nəticəsində müəyyən edilib ki, adətən ev heyvanlarında rast gəlinən Toxoplasma gondi paraziti şəxsiyyət pozuntusuna gətirib çıxara bilər. Pişik dişləməsi zamanı insan orqanizminə düşən bu parazit mərkəzi sinir sisteminə daxil olaraq neyrotransmitterlərə təsir göstərir və nəticədə psixotik simptomların, psixipozuntular və o cümlədən şizofreniyanın meydana çıxmasına şərait yaradır. Simptomlara əsasən 16 yaşdan 30 yaşa kimi olan şəxslərdə rast gəlinir. Nadir hallarda uşaqlar da risk altına düşə bilər. Simptomlar içərisində qara basmalar, düşüncə pozuntusu, diqqət dağınıqlığı, informasiyanı qəbul etməsində çətinlik, yaddaşda dəyişiklik və bu kimi başqa hallarda qeydə alınıb. Bununla belə araşdırmalar digər alimlərin tənqidinə tuş gəlib. Onlar tədqiqiqat zamanı şəxsiyyəti formalaştıran sosial və iqtisadi amillərin ailə tarixçəsinin nəzərə alınmadığını iddia ediblər.